Mən səni unuda bilmirəm axı. Unutsam nələri unudam gərək. Göylərə baxmışıq aylı gecədə. Unutsam göyləri unudam gərək. Dənizi unudum, ya dalğaları. Xatirən yadımdan çıxaydı barı. Payızda xəzanı, qışda saqarı. Baharda gülləri unudam gərək. De necə unudum mən səni, necə? Sevgi durna deyil payızda köcə. Yuxuma gəlirsən mənim hər gecə. Ayları, illəri unudam gərək. Sənin xəyalındır həsrətlə baxan. Adındır hər saat qarşıma çıxan. Qarışıb şəklinə gözümdən axan yağışı, selləri unudam gərək. Sinəmdə peşiman ürəyim qaldı. Uçdun əllərimdən lələyin qal. Nələri itirib, bax nəyim qaldı. Nələri, nələri unudam gərək.